Hamınızı salam dostlar, mənim adım Ömər. Bugün sizlərlə və hamıda olduğu kimi tutdu maşınlar istifadə olur, balaca uşaqlarda və s. Böyük uşaqlarda köynədən. Mən də köynədən qalıb və indi bunu çox yaxşı eləyəcəm və buna bir dənə güclü baterka taxacağam. Və indi bunu atmışdım mən bayaqları, içinə baxırdım. Bəli. Ondan sonra indi gördüyünüz kimi bunun prosesləri var. Bunun prosesləri biri mənfi və ya müsbət ola bilər. Mənfi müsbəti əzbərləməklə olur. Mən indi burada qəşəng bir dənə baterka götürüb və buna taxacam və pultuna idarə edəcəm. Pultuna da bir dənə qəşəng baterka taxacam. Çünki yaxşı işləsin deyə, çox sətin deyə sizə edəcəm və o bir dənə baterka, zarıqqa yığılan baterka ilə istifadə edəcəm. İndi gəlin baterkamızı götürək. Dostlar, bu baterkalardan mənim belə desək, mənim xoşum gəlmir. Çünki bu baterkalar çox partlayır və tez partlaya bilər. Ona görə təhlükəlidir. Mən bunu taxacam, amma siz evdə yoxlamayın. Evdə yoxlayırsınızda yanımızda 1-2 nəfər olmalı. Çünki partlasız gözünüz adınızı çıxarda bilər. Ən təhlükəsiz baterkalardan biridir. Təhlükəli də ola bilər. Çox zarıqada və ya çox işlədə bilmərsiniz və əzib eləməyin. Çünki içindəki proseslər əzilir və partlaya bilər. Ona görə də ehtiyatlı olun, ona görə deyirəm. Ona görə indi bunu qoyuram və ondan başlayaq. İndi bunu qoyduq. Zarıqqa tapdığını görürsünüz nəyə lazımdır. Ən sevdiyim şey zarıqqa yığıcısı baterkanın zarıqqayı doldurur. Və bu sadəcə baterkalarınız qutarmır və işlətdiyiniz vaxt istifadə edə bilərsiniz. İndi mən bunu gəlin zarıqqaya qoyum. Gördüyünüz ki, işıq yandı. İndi mənfi müsbəti təmin eləməlisiniz. Çünki partlama təhlükəsi çoxdur. İndi bunu gəlin bağlayaq. Mənfi ilə müsbəti yaxşı bilməlisiniz. Bu qırmızı olan müsbətdir, bu olan mənfidir. İndi burada da qırmızı olan müsbətdir, burada qara olan da mənfidir. Çünki çox olanda qırmızı ilə qaranın qarışdırılır, ona görə dedim. Gəlin indi bunu taxıb istifadə eləyək. Tokuğunda bunun boşluğu var, bir dəqiqə eləyəcəm. Dostlar, valla dediyim kimi çox təhlükəlidir. Bu partladı dostlar, mən də əlim biraz zədələndi. Dostlar, gördüyünüz kimi çox açılı qıvılcımca da yayıldı. Çünki şükür burada plastik kimi ya da dəsmal kimi nəsə yoxdur. Çünki yana bilərdir, təhlükəlidir. Ona görə mən bunu atıram. Və ən sevdiyim baterkanı götürəcəm. Bu təhlükəlidir, çox əlimi yandırır. Ona görə çox qorxuram. Bir də çox güclüdür dostlar. Nətər deyim sizə, çox belə deyirlər, belə çakmaq daşı kimi nəsə var, qıvılcım elə çıxardır. Çox əlimə dəyir də, fikirləşin. İndi gəlin bunu toka taxın. Toka taxmağa gərək yoxdur. Mən bunu neçə saat zarıqqada gözlətmişdim. Bunu çıxarıram, onda öncəlini davam edib tutdu maşınıza taxaq. İndi mən bunu bağlayayım. Baxın, mənfi müsbəti dostlar deyim də. Bu gördüyünüz bu mənfidir. Düz olan mənfidir. Burada müsbətdir. Mən əzbər bilirəm, çünki çox belə şeylər baxıram, ona görə əzbər bilirəm. İndi gəlin bağlayaq. Toku yaxşı bağlayın ki, yumuşaq olanda açılır da, divarıza dəyir axı putlu maşın sürətli olanda. Kontrevizdən çıxır da, elə deyim belə. İndi bunu bağladım. Bir dəqiqə sizə ayda qopdu. Heç nə olmaz dostlar, bunu indi bir dəqiqə kley ilə bağlayaram. Bir dəqiqəyə dayandıb, sonra taşıra gələrəm. Bəli dostlar, kleyimi gətirdim. Bu kley çox super kley deyirlər və çox yaxşı yapışdırır. Ona görə indi yapışdırıram. Mən inanmıram ki, nə bir yapışdırar. Yoxlayaq. Paniklə deliyərim, ona görə dəmirim qutarıb deyə eləyəmirəm, gəlib alacağım. Dəmirlərin biri elə 5 manatdır.
dəyəri. Amma mən də alıram çünki belə şeylərlə düzəldirəm, həvəsliyəm və siz də mənim kimi kanalıma abunə olub bizdən öyrənə bilərsiniz. İndi yapışdım. Bir dəqiqə dostlar, bunları yapışdırıb gəlirəm. Dostlar, idarəyə tapançı kreyi ilə başvurdum. İndi tapançı kreyi ilə bunu yapışdırıb, bak kəşf bunun ucu çıxmasaydı, çox pis oldu. İndi dediyim kimi, bura mənfi, bura müsbət. Yadınızda saxlayın. Qoy, yaxşı görsədim, birindən evdə partlayarsa deyir, siz də edəmək zorundasınız. Mən bir dəfə uşaq vaxtı əlimdə baterka partlamışdı, çox sədələnmişdim. Evet, indi tapançı kreyini yapışdırdı. Bir dəqiqə nə eləyəcəyim. Bir dəqiqə yandırıb eləyəcəyim. Bəli dostlar, indi yapışdırdım. İndi gəlin indi baterkanı qoyaq və görün sizdə. Dostlar, bunun indi voltunu soruşanlar oldu. Dində neçə voltdular? 3-9 volt yaxşı tuturlar. Aralarında qalır. İndi gəlin, bu ağ, bu görürsünüz, hamı görürsə, bu ağ müsbətdir. Bu qırmızı isə mənfidir. Bunu təkrarlayırıq. Bu siz deyə bilərsiniz, təxmin atın. Bu müsbətdir, bu da mənfidir demişdim. Üçüncü dəfə deyirəm. Təkrarlayın. Oo, yandırdı ya. Baxın buna bak. Oo, əlimi yandırdı və pultuna baterkanı qoymuşdum. Yoxlayaq. Durun bir dəqiqə, düyməsinə basın. Qılıcım çıxartdı, əlim yandı bu dəqiqə. Əyildi dostlar. Bir dəqiqə. Bu çox güclü olduğuna görə ola bilər. Düyməsi bastım. İndi gəlin bir də yoxlayaq. Qılıcım çıxardır dostlar. Səpdim. Bastım. Oy, çox sərtdir dostlar. Oy. Çox sərtdir. Eləyəm. Gördüyünüz kimi çox sərtdir deyə tamam olmur. Gəlin bu səfər sizi yerdə görsədək. Bəli dostlar, indi bu dəqiqə yerdə görsədirik. İndi gəlin tokuna qoyub. Baxın müsbət. Qıvılcım çıxardı deyə çox qorxuram. Əlim yanır. Qoy bir dəqiqə bunu bağlayayım bir dənə qəşəng. Çox yaxşı olsun. Bunlar çox yaxşıdır maşınlarda. Bunu deyirəm 100 like-da məhrəmimizdən bir dənə şok keçənə verəcəyim. Söz verirəm. Kanalı duyuracağım. Abunə olmağı unutmayın.